Qlobal maliyyə bazarlarında müşahidə edilən kəskin artım tendensiyası fonunda gümüşün 1 troya unsiyasının qiyməti tarixdə ilk dəfə $60 ötüb. Qiymət artımına Amerika Birləşmiş Ştatları Federal Ehtiyat Sisteminin yaxın dövrdə pul siyasətini yumşaldacağı və qlobal təklifin sərtləşəcəyi ilə bağlı gözləntilər səbəb olub. Bloomberg'in məlumatına görə dekabrın 10-da gümüşün 1 troya unsiyasının qiyməti $61,8 bərabər olub. Gümüşün bahalaşmasına təsir edən başqa bir səbəb də dünyada gümüş istehsalının azalmasıdır. Gümüş İnstitutunun məlumatında bildirilir ki, 2024-cü ildə mədənlərdə istehsalın azalması və təkrar emal prosesinin məhdudlaşması səbəbindən bazarda 250 milyon unsiyadan çox təklif kəsiri yaranıb. Bu göstərici institutun indiyədək qeydə aldığı ən böyük çatışmazlıqlardan biri hesab olunur. Xüsusilə günəş panellərinin istehsalında istifadə olunan gümüşün miqdarının artması, elektrik mühərrikli nəqliyyat vasitələrinin komponentlərinə və elektronika sektorunda davam edən güclü tələbat qiymət artımını dəstəkləyən əsas amillərdəndir. Gümüş qiymətlərinin sürətlə artması qızıl ilə gümüş arasında qiymət fərqinin də azalmasına səbəb olub. Qızıl-gümüş nisbəti son aylarda 80 səviyyəsindən 60 diapazonuna düşüb. Gümüş qiymətlərindəki artımın davam edib etməyəcəyi isə sual altındadır. Mütəxəssislər hesab edirlər ki, Fed gözləniləndən daha sürətli faiz endirimlərinə başlasa, gümüş üçün $65-70 səviyyəsi texniki cəhətdən mümkündür. Buna baxmayaraq, Amerika Birləşmiş Ştatlarından gələcək güclü iqtisadi göstəricilər Fedi ehtiyatlı addımlar atmağa vadar edərsə, qiymətlərdə qısa müddətli ucuzlaşma müşahidə oluna bilər.